Son 10 gündə Azərbaycanda koronavirusa gündəlik yoluxma hallarının sayında kəskin artım müşahidə olunur. Ölkədə aktiv vaksinasiyanın aparıldığı bir dövrdə, o cümlədən insanların açıq, eləcə də qapalı yerlərdə maskadan istifadə etməsinə baxmayaraq, gündəlik qeydə alınan yoluxma sayı mini ötüb. Bəs nədir bu yoluxma sayının artmasına səbəb? Həkim infeksionist Aydın Əliyev bildirir ki, yoluxma hallarının bayram günlərində artması təsadüfi deyil. Belə ki, bu günlərdə insanların bir-biri ilə sıx təmasda olması virusun artmasını qaçılmaz edir. Bizim indi Novruz bayramı xalqımızın adət-ənənəsi, bir-birinə qonaq gedirlər və s. çox qonaq getmələri olur. Yəni, fiziki insanların bu sosial kontaktları artmış olur və təbii ki, bu artımda bu məsələnin də rolu vardır. Digər tərəfdən bildiyimiz kimi çox təəssüflər olsun ki, bizim ölkəmizdə də Britaniya ştamı deyilən koronavirusun yeni bir mutant variantı aşkar edildi və biz əvvəlcədən də bilirdik ki, yəni məlumatlıydıq ki, bu ştamın yoluxuculuğu daha yüksəkdir. Bəzi mənbələrin verdiyi məlumata görə 50%, hətta bəzilərinə görə 70% daha yoluxucudur. Biz bunu həm də bizə müraciət edən xəstələrin daha fərqli şikayətləri olmasında da görürük. Məsəl üçün, əvvəlki koronavirusu növündə, ştamında indiki əlamətlərdən fərqli əlamətlər idi. İndi məsəl üçün, çox yüksək hərarət olur. Bu son günlərdə xəstələr bundan çox şikayət edir. Yüksək hərarət olur və qızdırma salıcı, hərarət salıcı preparatların təsirindən çox da düşmür qızdırma. Təəssüflər olsun ki, bəzi insanlar gündəlik yoluxma sayında artıma sadəcə rəqəm kimi yanaşır. Aydın Əliyev bildirir ki, bu tamamilə yanlış fikirdir. O qədər inanmayan, yoluxub ağır keçirdən xəstəliyi və hətta həyatını itirən insanlarla rastlaşmışıq ki, ola bilər kimsə cavandır, gəncdir, immuniteti güclüdür, o bu xəstəlikdən həyatını itirməyəcək, sağalacaq. Amma məsələ tək bizlə bitmir ki, sosial bizim məsuliyyətimiz var. Həmən cavan immuniteti güclü olan şəxslər digər xəstə, yaşlı və s. insanları yoluxdurarlarsa, yanaşı digər çox ağır xəstəliyi olan bilirsiniz, insanlar var, onkoloji xəstəliyi olan var, ağır şəkərli diabet olanlar var, böyrək çatışmazlığı, qaraciyyə çatışmazlığı, insult keçirdən insanlar var və damar patologiyaları olan insanlar var, autoimmun xəstəlikləri olan insanlar bildiyimiz kimi bütün dünyada xəstəliklər getdikcə artır. Və bu cavan immuniteti güclü olan şəxslər bu xəstə şəxsləri yoluxdurarsa, artıq onların həyatı riskə girmiş olur. Ona görə də biz tək özümüzü yox, ətrafımızı da fikirləşməliyik, cəmiyyəti də fikirləşməliyik. Sosial məsuliyyətimiz vardır. Müsahibimin sözlərinə görə yoluxma sayının artması qapanmalara gətirib çıxara bilər. Buna görə də artıq qızıl qaydalara çevrilmiş sosial məsafənin gözlənilməsi, fərdi qoruyucu və dezinfeksiya edici vasitələrdən istifadə prioritet olmalıdır.